çox sevinirdi biz ayrılanda. Qəfəsdən səmaya uçan quş kimi. Bilirdim bu gediş həmişəlikdir. Dənizin dibinə düşən daş kimi. Nədənsə ürəyim sözümə baxmır. Gərəksiz ümidlə mənə zülm edir. Uğursuz bir sevgi ardınca düşüb, yenə qovulduğu qapıya gedir. Hər dəfə əl boş dönürsə niyə, silmir lövhəsindən məhəbbət sözün. Yaşanan duyğular böyük olsa da, gərək kiçiltməsin bu qədər özün. Mən heç bu sevginin düşünməmişdim. Sevincli başlığın, kədərli sonun. Onsuz nə çatışmır məndə görəsən, nələri yox edir yoxluğu onun. Üzülmüş olsam da üzümdəki qəm saxta təbəssümün altında yatır. İçəndə azacıq rahatlaşıram. O da müvəqqəti başımı qatır. Yox, yox, daha sevmərəm. Həyatda gələr insanın başına bir iş bir dəfə. Mənim ürəyimin qaydası budur. Giriş bir dəfədir. Çıxış bir dəfə. Giriş bir dəfədir. Çıxış bir dəfədir.